tanınmış aktrisa Pərvin Abıyeva blogger Qabil Məmmədova söz atıb. Əsas məsələyə gəlirəm. Qabil, sənin dilin var ki, məsəl söz atasan. Sən bugünə kimi hamıya ağzına gələni dedin. Birbaşı papaqlı insan sənin cavabını verə bilmədi. Sən vətən qədri bilən, vətəni xalqı sevən gedib illərlə Almaniyada oturub arxasına Elçi bəyin şəklini qoyub cəmaatı söyməklə olmur. Özünü Elçi bəyin davamçısı hesab edirsən. Elçi bəyin özündən xəbərin var sənin. O necə tərbiyəli mədəni insan olub. Onun danışıq tərzindən heç olmasa nümunə götürmüsən. Utanmırsan o kişinin şəklini qoymusan, qabağında da açmısan kompüteri ancaq söyüşlər söyürsən. Sən normal deyilsən. Bəyənmədiyin Kamil, bəyənmədiyin Tolik, bəyənmədiyin mən bir ayağımız səngərdə, bir ayağımız yardımlarda olub. Hələ də o bəyənmədiyin o insanlar xalqına nə qədər köməkli edir deyə o bildirib.